Bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Amin Rasulzade bir deryadır. Bir deryadır, bir büyük ki, okyandır, biz onu öğrenmeli ve gelecek nesillerimiz de öğrenecek. Öğrendikçe de bir 100 illik, belki de 150 illik bizim ideyamızın mehveri Mehmet Emin Rasulzade'nin fikirleri ve ideyalar olacaktır. Bunun başka yolu yoktur. Yani bu başka yolu yoktur, yani bu cür yaradılıbdır. Tanrı bu adama çok büyük şeref, çok büyük yükseklik, istedad veribdir. Mehmet Emin Rasulzade ona göre peygamberane bir kişidir ki, bir bayrak yaradıb, bu bayrak Azərbaycan xalqı, bu Azərbaycan türkləri durduqca yaşayacaqdır. Və biz sevinirik ki, bu bayrak indi Azərbaycanın güneyində hələ ki sandıqlarda, boğçalarda saxlanılır, öpülür və onu bəzən sandıqdan çıxardıb ağlayaraq öpüb qoyurlar sandığa. Və bir zaman gələcək, biz dediyimiz üçün o bayraq orada dalğalanacaq. Məhəmməd Əmin Azərbaycanı bütöv etmişdir, ruhunda saxlamış. Məhəmməd Əminin həmin vaxtda eyni ilə, deyək ki, dostumu, yoldaşımı və söhbət elədiyi, bu fikrə düşdüyü adamlardan birisi Şeyx Məhəmməd Xiyabanidir. Və bu iki şəxsiyyət Azərbaycanın bütövlüyündə ilk dəfə fikir söyləyən adamlar olublar və o zaman Azərbaycanın vahid xəritəsi çəkilməyə başlayıb. Çox təəssüf, çox təəssüf. Allah şeytana lənət eləsin. Rus imperiyası bir şeytan kimi gəlib bu işin başa çatmasına imkan vermədi. Biz o yolu yenidən başlamışıq və bu yolu gedəcəyik. Bu yolu iki böyük dahimiz Şeyx Məhəmməd Xiyabani ilə Məhəmməd Əmin Rəsulzadə qoyubdu. Biz o yolu gedəcəyik, axırda da elə o fikirlə də sizdən ayrılıram. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da, o yol bizim yolumuzdur. Sağ ol. Əslində, keçən əsrin başlanğıcında böyük bir şəxsiyyət. Bir zaman Azərbaycanda bir söhbət düşdü ki, axı Məhəmməd Əmin bəy Rəsulzadə orada nə imiş, prezidentimişmi, parlamanı səlvəsi, o nə iş tutmurmuş? İda adamı, idanın başında o durur. Fikri o qoymuşdu, məfkurəni o gətirmişdi, indi bu günlər deyilər, əş, məfkurə nə deyir, ideya nə deyir, türkülük nə deyir, belə deyil, hər kəs öz kimliyi ilə ayağa durur, Ərəb baharı deyiləndə Ərəb milləti deyilir, bu yırtıcı ermənilər erməni adı ilə və kürt kərdəşlər də görür üzrə qayrılır, hər kəs öz adı ilə bu bölgədə yaşadır, dünyada olsun, hər kəs öz adı ilə, öz soyu ilə və əslin əvvəlində də Məhəmməd Əmin bəy Rəsulzadə o adı ilə durmuşdu. Və əsrin sonunda, cümhuriyyət bərpa olanda, mən dinlədim bu sözləri. Görürsən ki, hər bir məsələnin arxasında Əbülfəz İlçibəyin xahişi varmış. Xahiş edirəm buradakı və xahiş edən buradakı. Düzdür. Bir zaman kələkdə söhbət olanda bir adamdan söhbət gedirdi. Mən doğrudan o adamdan çoxlarca vaxtı danışmadım. Hakimiyyəti, milli hakimiyyəti, İlçibəy hakimiyyətinin yığılması bu adam birbaşa iştirak edirdi. Sonra ondan söhbət gedəndə, mən dedim, bəy, o məhkəməlidir, Əbülfəz İlçibəyi başını aşağıda salırdı, çünki diyaloq məsələsi var idi, nəyə gəlir çıxartmaz deyil. Sonra Bakıda diyaloqlar başlayanda, yenə mən dedim, bəy, o məhkəməlidir. Bəy dedi, əşkiniz deyil, o adam budur, bu hakimiyyətə yıxılmasında iştirak edir ki. Amma Əbülfəz İlçibəy və Məhəmməd Əmin bəy ustadır. Parlamentarist, diyaloq adamı, cümhuriyyət adamı və millətin adamıdır. Azərbaycan! Yaşasın!